Salam. Bugün növbəti bir mövzumuza keçirik. Mövzumuzun adı maliyyə nəzarəti və auditin əsas tipləridir. Və eyni zamanda mövzunun tərkibində biz maliyyə nəzarətinin növləri haqqında da danışacağıq. İlk növbədə qeyd edim ki, maliyyə nəzarəti, bildiyimiz kimi mən onun formalarından danışanda sizə demişdim ki, dövlət nəzarəti var, ictimai nəzarəti var və audit nəzarəti var. Bugün biz artıq maliyyə nəzarətinin audit tərəfindən, yəni Auditorlar Palatası tərəfindən həyata keçirilən nəzarətə diqqət yetirəcəyik. Qeyd edim ki, auditin Azərbaycanda fəaliyyəti 1992-ci ildən başlamışdır. Bu da Maliyyə Nazirliyi nəzdində lisenziyalar şurası tərəfindən həyata keçirilirdi. Lakin sonrakı dövrlərdə beynəlxalq standartların ölkəmizdə tətbiq edilməsinə başladıqdan sonra Hesablama Palatası, Auditorlar Palatasının yaradılması, audit standartlarının qəbul edilməsi, audit standartlarına əsasən milli standartların, yəni beynəlxalq audit standartları baxımında milli audit standartlarının yaradılması və mülkdə nəzarət sistemi kimi audit nəzarətinə daha çox önəm verilməyə başlandı. Qeyd etdiyim kimi, auditor fəaliyyəti haqqında qanun 1994-cü ildə qəbul edilmişdir və bundan sonra Auditorlar Palatası yaradılması haqqında dövlət başçısının sərəncamı olmuşdur və 1996-cı ildə Auditorlar Palatası formalaşmışdır. Auditorlar Palatası artıq beynəlxalq audit standartları əsasında milli audit standartlarının hazırlanmasına öz fəaliyyətini istiqamətləndirmişdir. Auditin əlbəttə növləri, formaları, tipləri fərqləndirilir və qeyd edək ki, audit daxili və xarici auditi biz tanıyırıq ki, yəni daxili audit deyəndə müəssisənin hər hansı bir təsərrüfat subyektinin daxilində bu fəaliyyəti həyata keçirən audit, deməli fiziki və hüquqi auditor təşkilatlarıdır və eyni zamanda təşkilatlar və fiziki auditorlardır. Və eyni zamanda xarici auditorlardan söhbət gedir. Xarici auditorlar da, yəni müəssisənin tərkibində olmayan, yəni sifariş verilməklə, müraciət edilməklə dəvət olunan auditor təşkilatları və yaxud fiziki auditorlar təşkil edirlər. Bugün mən artıq sizinlə auditin və ümumiyyətlə maliyyə nəzarətini, xüsusən dövlət maliyyə nəzarətini həyata keçirən auditin tiplərinə nəzər yetirmək istərdim. Bu tiplər baxımından biz onları ayırırıq. Uyğunluğa nəzarət auditi, digər bir növü maliyyə hesabatına nəzarət və üçüncü səmərəlliyə nəzarət. Gəlin bunların hər birini ayrı-ayrılıqda nəzərdən keçirək, görək bu uyğunluğa nəzarət, maliyyə hesabatına nəzarət və səmərəlliyə nəzarət dedikdə bunları bir-biri ilə qovuşduran, bir-biri ilə qarşılıqlı əlaqədə öyrənməyə imkan verən, eyni zamanda hər birinin öz yerinin, öz prinsiplərinin, qanunvericiliyə əsasən yerinə yetirilməsinin bir-birindən fərqləndirilmə meyyarlarına nəzər yetirək. Növbədə onu qeyd edək ki, uyğunluğa nəzarət bu dövlət maliyyə nəzarətinin obyektinin fəaliyyətinə nəzarəti həyata keçirməyə imkan verir. Uyğunluğa nəzarət dedikdə biz ilk növbədə nəyə uyğunluqdan söhbət gedir burada? Biz ilk növbədə nəyə diqqət yetirməliyik? Yəni, ölkə sərhədlərində qanunvericiliyin tələblərinə, qanunvericilikdə qoyulmuş, yaradılmış sənədlərə, sənədlərdə qoyulan kateqoriyalar üzrə hər hansı bir iqtisadi subyektin fəaliyyətini həyata
həyata keçirmək üçün qoyulan tələblərə nəzarətdən danışacağıq. Söhbət burada qanunvericilik dedikdə, yəni hər hansı bir iqtisadi subyektin fəaliyyətini həyata keçirmək üçün mövcud olan yəni dövlət sənədləri, proqram, layihələr, qanunlar, qanuna əlavə və dəyişikliklər və digər normativ hüquqi sənədlərdən gedir. Lakin uyğunluğa nəzarət dedikdə burada təkcə yerli dövlət sənədləri deyil, eyni zamanda beynəlxalq sənədlərdə, yəni bilirik ki, auditor təşkilatları beynəlxalq səviyyədə də auditor təşkilatları var, hansı ki onlar INTOSAI adlanır, birliyində formalaşmışdır. Həmin o təşkilatların da qoyduqları tələblərə uyğun olaraq iqtisadi subyektlərin bu və ya digər fəaliyyət növündən asılı olaraq fəaliyyətlərini həyata keçirməklərindən söhbət gedir. Uyğunluğa nəzarət dedikdə eyni zamanda burada yaradılmış norma və standartlara, yəni söhbət standart norma dedikdə bu həm yerli, həm beynəlxalq norma və standartlardan gedir. Bu standartlara, bu standartlar isə həmin ölkələrdə, hansı ölkələrdəki iqtisadi fəaliyyət növü ilə məşğul olan iqtisadi subyekt öz fəaliyyətinin nəticələrini həmin o beynəlxalq aləmdə nümayiş etdirməlidir. Orada yaradılan keyfiyyət standartlarına, keyfiyyətə uyğunluğa, nəzarət. Yəni, bu uyğunluğa nəzarət dedikdə təkcə beynəlxalq və yaxud dövlət səviyyəsində, yerli səviyyələrdə yaradılmış normalardan, standartlardan getmir. Eyni zamanda ölkə səviyyəsində fəaliyyət göstərən keyfiyyət standartları, keyfiyyət göstəriciləri, eyni zamanda beynəlxalq səviyyədə olan standartlar, keyfiyyət göstəriciləri, keyfiyyət standartlarına uyğunluğa nəzarətdən gedir. Əgər əlbəttə ki, biz Amerika Birləşmiş Ştatları ilə bağlı, yəni məhsulların Amerika Birləşmiş Ştatlarının bazarlarına çıxarılması ilə bağlı standartlardan danışırıqsa da burada ISO gündəmə gəlir. Bugünkü gündə ISO-nun keyfiyyət standartlarına, keyfiyyət standartları sertifikatı alan təşkilatların ISO ilə bağlı bütün təşkilatların bu bank sektorunda, sığorta təşkilatlarında və digər təsərrüfat fəaliyyətləri, yəni sahibkarlıq fəaliyyəti ilə məşğul olan müəssisələrdə ISO-nun tətbiqi ilə müəssisələrdə göstərilən xidmətlərin, yerinə yetirilən işlərin və istehsal olunan məhsulların ona uyğunluğu ilə bağlı nəzarət həyata keçirilir, ona qarşı qoyulan tələblərə nəzarət həyata keçirilir. Əgər söhbət Avropa məkanından gedirsə də, onda Avro 5 standartından o standarta uyğunluğa nəzarət, onun qarşısında qoyulan prinsiplər, bunlar haqqında danışılmalıdır. Beləliklə, uyğunluğa nəzarət dedikdə qanunvericiliyin tələbləri və bu qanunvericiliyin tələbləri yadda saxlayın ki, söhbət təkcə dövlətin sərhədlərində yerli bələdiyyə, icra hakimiyyəti və s. orqanlar tərəfindən yaradılan qaydalar, tələblər deyil, eyni zamanda beynəlxalq səviyyədə yaradılan qaydalar, standart normalardan gedir ki, bu standartlara nəzarət də uyğunluğa nəzarət auditi kimi fəaliyyət göstərir. Digər bir nəzarətin tipi maliyyə hesabatına nəzarətdir. Əlbəttə ki, biz sizinlə maliyyə nəzarətindən, xüsusən dövlət maliyyə nəzarətindən danışırıqsa da, deməli, maliyyə nəzarətinin, dövlət maliyyə nəzarətinin son nəticəsi harda özünü əks etdirir? Yəni, müəssisənin tərtib etdiyi hesabatlar maliyyə hesabatlarında və nəzarət orqanlarının tərtib etdikləri hesabatlarda öz əksini tapır. Burada biz maliyyə hesabatına nəzarət dedikdə, iqtisadi subyekt tərəfindən müəssisənin ayrı-ayrı resurslarını, yəni aktivlərinin hərəkətinin son nəticəsini, yəni ümumiləşdirilmiş şəkildə maliyyə hesabatlarını əks etdirilən göstəricilərə nəzarətdən söhbət gedir. Yəni biz bilirik ki, maliyyə hesabatları dedikdə, bugünkü gündə
ölkəmizdə tərtib edilən maliyyə hesabatları beynəlxalq hesabat standartlarına qoşulmaqla, yeni formaya transformasiya olunmaqla aşağıdakı formalarda hesabatlardan söhbət gedir ki, bu hesabatlara da nələr aiddir? Aydındır ki, birinci balans hesabatından söhbət gedir, sonra mənfəət və zərərlər hesabatından söhbət gedir, hansı ki biz onlara maliyyə nəticələri haqqında hesabat forması deyərək onu hesabat dövrünün sonunda tərtib edərək müvafiq orqanlara, nəzarət etki orqanlara təhvil verirdik. Sonra pul vəsaitlərinin hərəkəti haqqında digər bir hesabat formasıdır ki, hansı ki müəssisənin bütün fəaliyyətinin, bütün gördüyü işlərin arxasında duran pul vəsaitlərinin hərəkətini, nəqd və nəqdsiz hesablaşmaların hərəkətini, yəni mədaxil məxaric vəsaitlərini özündə əks etdirən hesabatın hesabat göstəricilərinə diqqət yetirməliyik və nəhayət bir hesabat forması da var ki, kapitalda dəyişiklər haqqında hesabat formasıdır. Bu da müəssisənin əlbəttə maliyyə sabitliyini, maliyyə dayanıqlığını, maliyyə sərbəstliyini özündə əks etdirən müəssisənin başlanğıc andan, fəaliyyət göstərdiyi anda və fəaliyyətinin sonuna qədər bu kapitalında, yaradılmış kapitallarında, formalaşmış kapitallarında baş verən dəyişikliklər, yəni ilin hesabat dövrünün əvvəlinə və sonuna olan dəyişikliklər, kapitalın artımı, artım sürəti, onun planlaşdırılması, bütün bu göstəricilər kapitallı dəyişiklər haqqında hesabatda öz əksini tapılır. Beləliklə, biz maliyyə hesabatlarına nəzarət dedikdə və bunu auditin tipi kimi fərqləndirdikdə biz auditor təşkilatı olaraq, fiziki və ya hüquqi auditorlar olaraq biz müəssisənin son nəticəsini maliyyə hesabatlarında əks etdirilmiş göstəricilərin vəziyyətinə nəzarəti həyata keçirmiş oluruq. Bu da deməli müəssisənin fəaliyyətinin dəqiq, ehtimalsız, faktiki rəqəmlərlə onun vaxtında hazırlanması, təqdim olunması və onların əvvəlki ilin, əvvəlki dövrlərin göstəriciləri ilə müqayisəsinə, qiymətləndirilməsinə, reytinginin müəyyən edilməsinə, fəaliyyət sahələri üzrə müəssisələrin reytinginin müəyyən edilməsinə nə olur? Dəstək olur. Və nəhayət auditin tiplərinin üçüncü bir formasından danışmaq istərdim ki, bu da səmərəlliyə nəzarətdir. Əlbəttə ki, dövlət maliyyə nəzarəti obyekti kimi Respublikada fəaliyyət göstərən yerli büdcələrin, deməli, ölkə büdcəsinin, Naxçıvan Muxtar Respublikasının büdcəsinin, ölkədə olan zəmanətli istiqrazların, dövlət təşkilatları tərəfindən alınmış əmtələrin, onlardan istifadənin, onlardan qənaətlə, səmərəli şəkildə və yaxud məhsuldar şəkildə istifadədən gedir və buna nəzarətdən söhbət gedir. Əlbəttə ki, bilirik ki, bütün deməli, səmərəlliyə nəzarət dedikdə, bunun auditinin həyata keçirilməsi dedikdə, bütün dövlət təşkilatları, lakin biz dövlət təşkilatları dedikdə, bunu da vurgulayım ki, söhbət burada nə üçün biz önəm veririk dövlət təşkilatlarına? Çünki dövlət büdcəsindən qidalanan təşkilatlardır. Ona görə onların səmərəlliyinə nəzarət birbaşa dövlət büdcəsində verilən büdcə xərclərinin, büdcə gəlirlərinin formalaşdırılması, büdcə xərcləri planının və büdcə gəlirləri planının yerinə yetirilməsi və onlardan nə dərəcədə səmərəli istifadə olunmasına nəzarət həyata keçirmək üçün səmərəlliyə nəzarət auditindən istifadə edilir. Lakin bu demək deyil ki, heç də dövlət maliyyə nəzarətini həyata keçirərkən biz deməli, auditin müxtəlif tiplərindən, formalarından istifadə edərkən bunu kommersiya təşkilatlarında, yəni özəl müəssisələrdə bu fəaliyyəti həyata keçirmirik. Xeyr, bütün dövlətdə fəaliyyət göstərən, lisenziya alan, fəaliyyət göstərən bütün təşkilatlar dövlətin qanunları çərçivəsində
beynəlxalq standartların qoyduğu tələblər çərçivəsində, yerli standartların yaradılmış standartlar çərçivəsində fəaliyyət göstərir. Əlbəttə ki, bunlara nəzarət etmək üçün səmərəliyə nəzarətdən istifadə olunur. Lakin xüsusi önəm, qeyd etdiyim kimi, xüsusi önəm dövlət büdcəsindən qidalanan təşkilatlardan gedir ki, onlar da səmərəliyə nəzarətin tipindən danışmaq istərdi. Səmərəliyə nəzarət dedikdə, səmərəlilik göstəricisi çox vaxt onu effektivlik də, ədəbiyyatlarda da effektivlik kimi onu qeyd edirlər, adlandırırlar. Amma səmərəlilik, yəni tərcümə olunmuş, effektivlik rus terminidir, rus dilində işlənmiş bir termin. Onun tərcüməsi səmərəlilikdir. Yəni, bir mənalı başa düşəsiniz ki, effektivlik, səmərəlilik dedikdə eyni bir məfhum göz önünə gəlir. Deməli, düşündüyümüz kimi səmərəliyə nəzarət dedikdə biz iqtisadçı kimi bilməliyik ki, səmərəlilik göstəriciləri hansılardır? Yəni, bütün ölkədə olan iqtisadi strukturların istifadə etdikləri resurslardan qənaətlə səmərəli istifadə olunmasıdır. Bu da özünü hansı göstəricilərdə ifadə edir? Bəli, rentabillik göstəricilərində ifadə edir özünü. Yəni, rentabilliyində ümumi rentabillik var, aktivlərin səmərəlilik rentabilliyi var, maya dəyərinin rentabillikləri var, əsas fondların rentabillik göstəriciləri var, dövriyyə vəsaitlərin rentabillik göstəriciləri var, mənfəətin istifadəsinin rentabilliyi var. Yəni, bütün bu səmərəlilik göstəriciləri hansı ki rentabillik əmsalının hesablanması ilə müəyyən olunur. Bütün bu göstəricilər özünü hardan bəhrələnirlər? Əlbəttə hesabatlardan, xüsusən maliyyə hesabatlarından. Deməli, fikir verin, biz səmərəlilikdən danışdıq, səmərəlliyə nəzarəti ayrıca vurğuladıq. Yəni, səmərəlliyə nəzarətin müəssisə üçün, iqtisadi strukturlar üçün, sahibkarlıq fəaliyyəti üçün nə dərəcədə önəmli olduğundan danışdıq. Lakin bu səmərəllik göstəricilərinin hesablanması yolları var. Bunun baza göstəriciləri mənfəətlə bağlıdır. Qeyd edək ki, rentabillik göstəricilərini hesablayarkən bunlar bir deyil, bir neçə göstəricilərdən ibarətdir. Bunları hesablayarkən biz müəssisənin sonda göstərdiyi fəaliyyətdən əldə edə biləcəyi mənfəət və ya zərərin məbləğini müəyyən edirik. Əgər müəssisə zərərlə işləmişdirsə də, deməli bu zaman biz səmərəllikdən danışa bilmərik. Bugün fikir verin, pandemiyaya bağlı bütün Avropa ölkələri deyil, bütün dünya ölkələri, xüsusən Avropa məkanı bundan əziyyət çəkib. Bu əziyyətin mahiyyəti nədir? Yəni, sahibkarlıq fəaliyyəti ilə məşğul olan insanlar, iqtisadi subyektlər, əgər mənfəət əldə edə bilmirlərsə də, yəni, gündəlik göstərdikləri fəaliyyətlərdən onlar öz xərclərini, xərclər aydındır ki, bir gün ərzində sərf olunmur. Xərclər əvvəlki dövrlərdə sərf olunur və bunun müqabilində sonrakı dövrlərdə gəlirlər əldə etmək nəzərdə tutulur, planlaşdırılır. Lakin bu xərclər əgər ödənilmirsə, bunlar ziyanla gedirsə, müəssisələr zərərlə işləyirlərsə, bugünkü gündə artıq bir aydan çox müddətdə müəssisələr zərərlə işləyirlər, burada artıq səmərəlliyə, səmərəllik göstəricisinin hesablanması, mənfəətin əldə edilməsi, mənfəətin ayrı-ayrı formalarının, növlərinin hesablanması və onun müqabilində rentabilliyin, likvidlik əmsalının hesablanması, bunları, bu göstəriciləri biz əldə edə bilmərik. Deməli, bu zaman nə formalaşır? Deməli, səmərəlliyə nəzarət üçün, səmərəlliyə nəzarət göstəricilərinin hesablanması üçün müəssisənin nəyi olmalıdır? Müəssisə mənfəətlə işləməyi bacarmalıdır. Yəni, öz xərclərinə nəzarət etməlidir, gəlirlərini formalaşdırmalıdır, gəlirlərin müqabilində öz kapitallarını yaratmalıdır. Bu baxımdan səmərəlliyə nəzarət dedikdə biz eyni zamanda mali hesabatlarına nəzarətdən danışa bilərik. Mali hesabatlarına nəzarət dedikdə biz uyğunluğa nəzarətdən danışa bilərik. Yəni, hər üç forma, yəni tip, nəzarətin tipi eyni zamanda həm biz onları ayrı-ayrılıqda nəzərdən keçirik, eyni zamanda bu tiplər arasında qarşılıqlı asıllıq və qarşılıqlı əlaqə mövcuddur. Biri digərini
formalaşdıran, biri digərini tamamlayan, biri digərinə yol açan və onun hesablanmasına şərait yaradan nəzarət tipləridir. Qeyd edim ki, bu nəzarət tiplərində bu nəzarət tipləri bütövlükdə müəssisənin standartlarla işləməsindən standartlarla işləyərkən onların fəaliyyətinə nəzarəti, maliyyə hesabatlarında müəssisənin fəaliyyətinin son nəticələrini görmək və eyni zamanda maliyyə nəzarətini həyata keçirərkən səmərəlliyə nəzarəti həyata keçirmək imkan verir. Lakin bu nəzarət tiplərini həyata keçirən kimlərdir? Dedik ki, auditor təşkilatlarıdır. Auditor təşkilatların yaranması, formalaşması və onunla bağlı standartların yaradılması haqqında danışdıq. İndi gəlin görək, yaxşı, əsas diqqəti bu standartlarla bağlı, bu formalarla bağlı nəzarəti həyata keçirmək üçün müəssisə hansı formada nəzarəti həyata keçirir? Əvvəla qeyd edim ki, maliyyə nəzarətini həyata keçirmək üçün, yəni auditor təşkilatları, yəni fiziki və hüquqi auditorlar tərəfindən maliyyə nəzarətinə maliyyə nəzarətini həyata keçirmək üçün dedim ki, vurğuladım ki, xarici və daxili audit növlərindən istifadə edir. Gəlin görək, yaxşı, müəssisə üçün bugünkü gündə bu nəzarətin formalarını həyata keçirmək üçün əvvəlan qanunvericilikdə bu əks olunmuşdur ki, audit xidməti, yəni audit xidməti sahibkarlıq fəaliyyətidir. Audit xidməti haqqında qanun var. Eyni zamanda artıq dövlət tərəfindən, Auditorlar Palatasında tərəfindən müəyyən edilmişdir ki, xarici audit vasitəsilə auditin, yəni dediyimiz bu tiplər vasitəsilə auditin həyata keçirilməsi, nəzarətin həyata keçirilməsi tam effektiv, yəni səmərəli bir nəticənin əldə olunmasına gətirib çıxara bilmir. Bəli, aydındır ki, xarici auditin rolunu, önəmini heç cür başqa audit növləri ilə müqayisə etmək olmaz. Lakin biz əgər iqtisadiyyatın fəaliyyət sahələrinə nəzarət yetirmiş olsaq, biz görərik ki, xarici audit nəzarətinə bütövlükdə deməli, xidmət sektorunda, istehsal sektorunda, ümumilikdə iqtisadiyyatın fəaliyyət sahələrində ən çox məruz qalan sektorlar bank sektoru və sığorta sektorudur. Yəni, bank sektoru demək olar ki, 100%-lik olaraq auditor nəzarətinə, yəni uyğunluq nəzarəti, maliyyə hesabatına nəzarət, səmərəlliyə nəzarətə məruz qalır xarici audit növü tərəfindən. Lakin digər sektorlarda, sığorta təşkilatlarında da eyni ilə də vurğuladığım kimi, lakin digər təşkilatlarda bu sənaye sektorudur. Yəni, dediyimiz kimi, qeyri-neft sektorunun istehsal, kənd təsərrüfatı, sektorları, nəqliyyat, toptan satış və pərakəndə ticarət sektorları var, yəni daşımalar var, yük daşımalar var. Bütün bunların hamısına, məgər onlara audit nəzarəti və dediyim auditin tipləri orada tətbiq olunmamalıdır mı? Əlbəttə olmalıdır. Lakin fikir versək görərik ki, yəni tədqiqatlar göstərir ki, həmin o sektorlarda yalnız sənaye sektorunda cüzi olaraq, harada sənaye məhsulunun haradasa da 20-30%-i auditor yoxlamasına məruz qalır. Lakin digər sektorlarda bu nəzarət forması çox zəifdir. Demək olar ki, yox səviyyəsindədir. Bu baxımdan 2006-cı illərdə daxili auditin formalaşması haqqında qanun qəbul edildi dövlət səviyyəsində. Bu qanunun tələbləri nədən ibarət idi? Müəssisələr, əgər əlbəttə ki, söhbət iri orta müəssisələrdən gedir ki, məcburi şəkildə ən azından bir audit bölməsinin müəssisələ yaradılması, audit şöbəsi, audit bölməsi və yaxud da ki, mühasibatlıq şöbəsinin nəzdində bir auditor fəaliyyətinin, auditin fəaliyyətini
sisteminin formalaşması üçün şəraitin yaradılmasından söhbət gedilirdi. Bu qanunun tələbləri ilə, yəni xarici auditin həyata keçirilməsinə baxmayaraq, müəssisələr bir mənalı olaraq, yəni söhbət əlbəttə ki, burada kiçik müəssisələrdən, mikro və kiçik müəssisələrdən getmir. Orada işçi heyətinin sayı buna imkan vermir ki, orada auditor fəaliyyəti ilə məşğul olan bölmənin, şöbənin yaradılması. Lakin orta və iri müəssisələrdə bu bölmələrin yaradılması zəruri sayılır. Nə üçün? Çünki biz xarici auditoru və yaxud Maliyyə Nazirliyi tərəfindən, Vergilər Departamenti tərəfindən audit nəzarəti gələrkən o audit nəzarəti yalnız o müəyyən vaxt çərçivəsində, qısa bir müddətdə yalnız müəssisənin son maliyyə hesabatlarının vəziyyətinə nəzarəti, yalnız uyğunluğa nəzarəti bu nəzarət növlərini, fəaliyyətini həyata keçirə bilər. Lakin bütövlükdə müəssisənin səmərəlliklə işləməsi, səmərəllik göstəricilərinin yerinə yetirilməsi, bununla bağlı sənədlər toplusunun daxili təlimatın yerinə yetirilməsi, işçilər tərəfindən idarə edən işçilər tərəfindən idarə olunanlar tərəfindən deməli bu funksiyaların necə yerinə yetirilməsi və o funksiyaların yerinə yetirilməsinin dəqiqliyini və səmərəlliyini yoxlamaq üçün müxtəlif dəlil və auditor dəlil və sübutlarından istifadə edilməsi, bütün bunların həyata keçirilməsi əlbəttə ki xarici auditor hüququ və yaxud fiziki auditor ya təşkilatları ya fiziki auditorlar tərəfindən bunların həyata keçirilməsi qısa bir müddətdə mümkün deyil. Və bu baxımdan müəssisələrdə şəffaflığı, yəni müəssisənin fəaliyyətində uçot və hesabat önəmli göstəricilərdir. Yəni uçotun aparılması, axı söhbət ondan gedir ki, uçotu hansı sistemlə aparmaqdan söhbət getmir. Yəni uçotu hər hansı bir sistemlə aparsanız da, bu sistemin özündə şəffaflığın təmin olunması, uçot prinsiplərinə əməl olunması, şəffaflığın, etibarlılığın, fasiləsizliyin təmin olunması, aydınlığın, hesabatda olan göstəricilərin oxuna bilinməsi, hesabat göstəricilərinin həm daxili istifadəçilərin ixtiyarına buraxılması, yəni ən azından müəssisənin özünün daxili nizamnaməsində əks olunmuş, daxili nizamnamə ilə bağlı hüquqi baxımdan, təşkilati baxımdan və yaxud plan baxımından sənədlərin, orada olan göstəricilərin, müəssisənin fəaliyyətinin müqayisəli şəkildə şərhinin daxili istifadəçilər tərəfindən, yəni hesabat göstəricilərinin daxili istifadəçilər tərəfindən nəzarətinin həyata keçirilməsi, o mülahizələrin yürüdülməsi, bununla bağlı planlarda dəyişikliklərin edilməsi, bununla bağlı norma və standartlara müvafiq dəyişikliklərin və əlavələrin edilməsi. Bütün bunlar hamısı daxili audit bölməsinin, müəssisədə yaradılmasının, sahibkarlıq fəaliyyətinin şəffaf, səmərəli və son nəticədə mənfəət planının yerinə yetirilməsi ilə həyata keçirilməsinə nəzarəti yerinə yetirmək üçün önəmli bir haldır. Deməli, daxili audit bölməsi, amma əgər müəssisədə daxili audit bölməsi yoxdursa da və bunu müəssisənin özünün yaratma imkanı yoxdursa, deməli, o müvafiq olaraq müqavilələr bağlamaqla, müqavilənin şərtləri ilə müəssisənin ayrı-ayrı vaxtlarda hər hansı bir struktur bölməsinin fəaliyyətinə nəzarəti həyata keçirmək üçün müvafiq auditor təşkilatlarından və yaxud fiziki auditorlarla müqavilə bağlayaraq hesabat dövrünün müxtəlif vaxtlarında, yəni bu əsasən təsadüf edə bilər, tutaq ki, rüblük göstəricilərin son nəticələrinin ümumiləşdirilib hesabatlarda əks etdirilməsinə, yarım illik göstəricilərin hesabatlarda əks etdirilməsinə, eyni zamanda bunlar aid ola bilər, deməli,
yarım illik göstəricilər, 9 aylık göstəricilərin özündə əks etdirilməsində, eyni zamanda bu göstəricilər dediyim kimi 9 aylık və illik göstəriciləri də özündə əks etdirə bilər. Lakin bu göstəriciləri əks etdirmək üçün bir dəqiqə uşaqlar. Bu göstəriciləri özündə əks etdirmək üçün əlbəttə ki, auditor təşkilatı tərəfindən müxtəlif dəlil və sübutlara əsaslanaraq bu göstəricilər təhlil olunmalıdır. Əlbəttə ki, bu zaman dediyimiz kimi qanunvericilik bazasında maliyyə nəzarətini həyata keçirmək üçün nəzarət edən orqanın özünün sərbəst seçimi olmalıdır. Bunu necə həyata keçirməlidir? Xidmətin həyata keçirilməsi üçün mülki hüquqi müqavilənin bağlanması lazımdır. Nəzarət edilən şəxs tərəfindən göstərilən xidmətlərin ödənilməsinə deməli önəm verilməlidir. Bundan başqa müqavilənin pozulması azadlığı ilə bağlı şirkətlər arasında, yəni sahibkarlıq fəaliyyəti ilə bağlı olan müəssisələr arasında bu müqavilənin pozulması azadlığı ilə bağlı öz fikirləri olmalıdır. Yəni onlar sərbəstdirlər müqavilənin bağlandığı vaxtdan hansı müddət ərzində bunları həyata keçirməlidir, bunları nəzarətə həyata keçirməlidir. Eyni zamanda maliyyə nəzarətinin nəticələrinə etinasız münasibətlərin göstərilməsi. Yəni bu münasibətlər müəssisənin fəaliyyətində nə qədər onların belə deyək ki, yəni o aparılan nəzarətin nəticələrinə onların münasibətlərini əks etdirərkən burada bunların bu münasibətin nə qədər mümkün və yaxud mümkünsüz olduğunu, yəni nəzarətə nəticələri mümkünsüz olduğuna deməli öz diqqətlərini yönəltməlidirlər. Qeyd edək ki, auditor tərəfindən deməli nəzarət aparılarkən auditorun müxtəlif üsulları var bu sübut dəlilləri həyata keçirmək üçün. Lakin bu demək deyil ki, auditor əgər öz hesabatını, yəni biz qeyd etdik ki, sizinlə maliyyə nəzarəti hesabatları var, yəni maliyyə hesabatlarına nəzarət həyata keçirilir, yəni müəssisələr öz maliyyə hesabatlarını tərtib edirlər. Eyni zamanda auditor da öz hesabatını, yəni apardığı yoxlamanın nəticəsini öz hesabatında əks etdirir. Lakin əgər biz hesabatla auditorun göstərdiyi fəaliyyətlə bağlı olaraq müəssisənin bütövlükdə fəaliyyətinə qiymət verməli olaraqsa da bunu heç vaxt yəni bütün hallarda düzgün hesab etmək olmaz. Gəlin baxa görə necə olur? Hesab edək ki, müəssisə auditor müəssisənin fəaliyyətinə nəzarət edərkən müəssisə öz balansında tutaq ki, vəsaitlərin çatışmadığını, sənədlərlə ambarda olan vəsaitlərin uyğunluğunun təmin olunmadığını görərək, digər müəssisədən yoxlama aparılan müddətdə ambarına həmin vəsaiti gətirə bilər. Yəni, müəssisədə auditor tutaq ki, yoxlamanın nəzarəti həyata keçirərkən, bilirik ki, ən əsas vasitələrdən biri nədir? Bu, inventarlaşmanın aparılmasıdır. Auditor inventarlaşmanı həyata keçirərkən, deməli, nəyə diqqət yetirməlidir? İnventarlaşma zamanı, yəni müəssisənin faktiki olaraq vəsaitlərinin, aktivlərinin faktiki vəsaitlərlə sənədlərin üzləşdirilməsi prosesidir. Yəni inventarlaşma qeyd etdiyim kimi. Tutaq ki, həmin anda hesabatları yoxlayarkən auditor tam əmin olmur və inandırıcı olmur hesabatda olan göstəricilər və hesabatda olan göstəriciləri əmin olmaq üçün, onların doğruluğunu, düzgünlüyünü müəyyən etmək üçün deməli
auditor inventarlaşma öz işçi heyeti ilə, yəni bir neçə işçi tərəfindən və kömək götürməklə inventarlaşma prosesini həyata keçirmək istəyir. İnventarlaşma aparan anda müəssisənin ambarında artıq dediyimiz kimi, əgər ambarda müvafiq qədər əmlak aktivlər çatışmırsa da, bu aktivləri digər bir müəssisədən, digər bir təşkilatdan müvəqqəti olaraq ambara gətirmək şərti ilə sənədlərdə olan yanlış göstəricilərlə ambarda olan göstəricilər üzləşdirilir. Və bu üzləşdirmə prosesində bu 5 gün, 1 həftə mi keçirilir? Bu anda bu sənədlərin doğru olduğu əsasında auditor öz rəyini formalaşdırır, hesabatını yazır. Lakin bundan sonra auditor öz rəyini verəndən sonra həmin o təşkilatın rəhbərliyi və yaxud ambarda götürdüyü vəsaiti, aktivləri yenidən götürdüyü təşkilata qaytarır. Bu deməkdirmi ki, deməli auditor əgər həmin o anda müəssisənin fəaliyyəti ilə bağlı rəyini formalaşdırmışdır, hesabatını tərtib etmişdir. Bu deməkdir ki, auditor bütün bundan sonrakı vəziyyətlərdə də müəssisənin fəaliyyətinə cavabdehliyi daşıyır. Xeyr. Müəssisədə auditor müəyyən bir dövr ərzində hesabatını tərtib edərkən, bu zaman istifadə etdiyi sorğudan, blanklardan, ekspertiza metodu və s. və yaxud inventarlaşma metodundan istifadə edərək müəssisənin fəaliyyəti ilə bağlı hesabat tərtib edirsə də və bu hesabatı müvafiq qurumlara, yəni tabiçiliyində olduğu auditor təşkilatına, əgər oradan dəvət olunubsa da və müəssisənin rəhbərliyinə verirsə də və bundan sonraki fəaliyyət dövrlərində başqa bir auditor o fəaliyyətə nəzər yetirərək digər dövrlərdə müəssisənin fəaliyyətinə nəzarəti həyata keçirərkən burada yanlışlıqlar aşkar edirsə də, bu demək deyil ki, hesabat dövründə nəzarət aparan auditorun fəaliyyəti onun xidmətinə ziyan gətirə bilər. Çünki auditor yalnız həmin dövrdə tərtib etdiyi hesabatın göstəricilərinə və özünün təqdim etdiyi hesabatın göstəricilərinə cavabdehlik daşıyır. Başqa bir dövrlərdə ümumilikdə müəssisənin bütün fəaliyyətinə o cavabdehliyi özündə əks etdirmir. Eyni zamanda burada müqavilənin bağladığı vaxt, onun sənədinin təsdiq olunması tarixi, müqavilədə qoyulan şərtlər, məhz nəyi yoxlaya bilər və nəyi yoxlamaq üçün auditor dəvət olunur müəssisəyə. Və bu şərtlərin pozulması anı, əgər hallar rast gəlinirsə, bu hallarla bağlı tərtib olunan aktlar və digər bu kimi sənədlər, yəni bu münasibəti, nəticələrə münasibəti bildirmək üçün digər bu adda nəticələr, sənədlər təqdim olunur ki, bu da heç də auditorun fəaliyyətinə zərər gətirmir. Lakin bu demək deyil ki, auditor heç də nəzarət etikasından, yəni auditin özünə məxsus olan etikadan, mədəniyyətindən, o prosedurdan, o uzaqda duraraq, o baş vermiş müəssisənin fəaliyyətində olan yanlış fəaliyyəti düzgün ifadə etməklə müəssisənin fəaliyyətinə start verməsini, onun gündəmdə olmasını və onun fəaliyyətinin davam etdirilməsində lazım olmayan məqamların ortalığa çıxarılmasına cavabdehlik daşıyır. Bəli, auditor etik normaları pozmadan, əgər o həqiqətən də nəzarət etdiyi müddətdə hər hansı bir fəaliyyət sahəsinə nəzarət edirsə də, həmin o fəaliyyət sahəsində istifadə etdiyi bir yox bir neçə metodlara müraciət edərək, sübut və dəlilləri əsaslandırılmış dəlillərə inanaraq bunların əsasında hesabatını tərtib edirsə də, əlbəttə ki, bu onun fəaliyyətinə, etikasına heç bir dəlalət gətirməz. Lakin əgər onun apardığı fəaliyyət zamanı
zamanı hər hansı bir deməli nöqsan aşkar edilmişdirsə və bu nöqsan müəssisənin auditor fəaliyyətinin apardığı dövrlə bağlıdırsa da, deməli auditor buna məsuliyyət daşıyır və bu məsuliyyət zamanı auditorun etik normalardan kənarlaşması və onunla bağlı cavabdehliyindən danışmaq olar. Bütövlükdə qeyd edim ki, uşaqlar, yəni auditor fəaliyyətinin həyata keçirilməsində auditorun, fiziki auditorların hüququ, auditorların müəssisənin fəaliyyətini yoxlayarkən apardığı fəaliyyət sahələrində göstərdikləri nəticələr, onların təqdim etdikləri iki nüsxədən ibarət bir nüsxə müəssisənin təhkim olunduğu müəssisəyə təqdim edilir, digər bir nüsxəsi isə nədir onun adı? Deməli, digər bir müəssisəyə, yəni müəssisənin audit apardığı müəssisənin rəhbərliyinə, yəni mühasibatlığına təqdim edilir ki, bütün bunlar da o dediyim auditin tiplərinin qanunvericiliyin tələblərinə uyğun olaraq aparılmasına, nəzarəti həyata keçirməyə imkan verir. Və bu da maliyyə nəzarətinin əsas növü kimi audit nəzarətinin genişləndirilməsi, onun bütün müəssisələrdə artıq tətbiqinin zəruri olduğuna dəlalət edir. Düşünürəm ki, bugünlük mövzumuz bir balaca uzandı. Bugünlük bu mövzu ilə bağlı bu qədər. Bitirək, gələn dərslərimizdə növbəti mövzularla bağlı danışarıq. Çox sağ olun diqqətinizə görə.